Salam. Bu videoda sizə 3-cü sinif riyaziyyat dərsliyində səhifə 34-dəki tapşırıqların izahını verəcəyik. Səhifə 34-dəki tapşırıqlar yerində min dairəsində ədədlərə aid tapşırıqlardır. Yəni bu səhifədə üç rəqəmli ədədlərin müqayisəsini öyrənəcəyik. İlk öncə tapşırıqlara keçməmişdən öncə müqayisə haqqında məlumat alaq, sonra isə tapşırıqları yerinə yetirək. Ədədləri müqayisə etmək üçün, düzdür? Bu öyrənmə hissəsində yazılmasa da, Müqayisət etmək üçün ilk öncə ədədlərin, ədədlərdə olan rəqəmlərin sayına baxırıq. Məsələn, bir ədədimiz 2 rəqəmlidir, bir ədədimiz 3 rəqəmlidir. Ədədin sayı çox olan ədəd həmişə böyük olur. Yəni 137-də 3 rəqəm var, 28-də 2 rəqəm var. Bunun üçün 137, 128-dən böyük olur. Əgər rəqəmlərin sayı bərabər olduqda artıq keçib mərtəbə vahidlərini müqayisə edirik. Yəni məsələn, hər ikisi də üç rəqəmli ədəd olsa, 342 və 258-i müqayisə edək. Hər ikisi də üç rəqəmli ədəddirsə, keçirik mərtəbələrə baxırıq. Ən böyük mərtəbədən başlayırıq. Burada ən böyük mərtəbə yüzlük mərtəbəsidir. 342-nin yüzlük mərtəbəsində 3 durub, 258-in yüzlük mərtəbəsində 2 durub. 3 2-dən böyük olduğu üçün 342 də böyük olur 258-dən. Əgər yüzlük mərtəbələri bərabər olsa, keçirik digər mərtəbələr. Məsələn, biri 342-dir, digəri 358-dir. İndi yüzlük mərtəbələrimiz bərabərdir. Keçirik onluq mərtəbələrinə. Birində 5 dayanır, birində 4. 5, 4-dən böyük olduğu üçün 358 böyük olur 342-dən. Və bizdə bəzən istəyir ədədləri artan sıra ilə və yaxud azalan sıra ilə düzün ədədləri artan azalan sıra ilə düzmək üçün azalan sırayla düzmək üçün böyükdən balacaya düzürük, artan sıra ilə düzdükdə isə balacadan böyüyə düzürük. Və bu zaman ya vergülün köməyi ilə düzmə baş verir, ya da müqayisə işarələrinin köməyi ilə. Gördüyümüz kimi nümunədə göstərir. Vergülün köməyi ilə artan sıra düzüb ən balacadan başlayıb ən sonda ən böyüyü yazır. Müqayisə işarələrinin köməyi ilə yazdıqda isə Əmuqayisə işarəsinin ağzı böyük ədədə tərəf böyük açılır. Yəni burada 321 34247-dən böyük olduğu üçün bax ona tərəf böyük açılıb işarənin ağzı. İndi isə keçək tapşırıqlara. 1-ci tapşırıqda müqayisə etməyimizi istəyir. Bir ortada vərləri biz silib artıq baş qoymuşuq ki, müqayisə işarələrini rahatlıqla yazaq. Siz də dəftərlərinizdə elə bu formada yazarsınız. 128 ilə 168-i müqayisə edəndə yüzlük mərtəbələri eyn olduğu üçün onluq mərtəbələri müqayisə edirik. Onluq mərtəbəsində 6 2-dən böyük olduğu üçün 168 128-dən böyük olur. Digərində 147-ni 187-didir. Gördüyümüz kimi burada sayına baxırıq. 3 rəqəmli ədəd təbii ki 2 rəqəmli ədəddən böyük olur. Burada rəqəmlərin sayı eynidir. Yüzlüy mərtəbələrdə eynidir, onluq mərtəbəsi. Birində 2-dir, birində 1. 2 1-dən böyük olduğu üçün 421 411-dən böyük olur. Digərində yenə 1-2 rəqəmlidir, biri 3 rəqəmli. Təbii ki, 3 rəqəmli də 2 rəqəmlidən böyükdür. Burada da həmçinin 3 rəqəmli ədəd böyük olur 2 rəqəmlidən. Burada isə artıq bərabər ədədlərdir. Keçək digərinə. Ədədləri Artan sırayla yazın. Başlayaq biz də ədədləri artan sıra ilə yazaq. Biz müqayisə işarələrinin köməyi ilə yazacağıq. Siz də istəsəz vergüllə yazmaq yaza bilərsiz, istəsəs müqayisə işarələrinin köməyi ilə. Lap hər ikisini yaza bilərik, problem olmaz məncə. Hər ikisini yazaq ki, sizə də aydın olsun. Artan sıra ilə dedikdə balacadan böyüyə yazırıq. Baxaq, ədədlərdən ən balacasını seçmək üçün yüzlük mərtəbəsinə baxırıq. 178 deməli olur ən balacəsi. Sonra keçək vergül qoyaq istadım, aha. Sonra baxıram 2 olan var. 286. Digər olur, daha sonra 3-lə gələn 305-dir. Sonra 503-dür, daha sonra isə olur 653. Müqayisə işarələrinin köməyi ilə yazsaq vergüllərin yerinə müqayisə işarəsi qoyacağam. 286, daha sonra 305. Yenə yəni, dediyim kimi şarənin ağzı böyük ədədə tərəf böyük açılır. 503 və 653. Digərində də eyni şəkildə davam edirik. Əvvəl vergüllə yazaq, sonra isə müqayisə işarəsinin köməyi ilə. Deməli yüzlüyündə 1 olan ədəd ən balacadır 198. Daha sonra 2 olan ədədi yazıram 267, daha sonra 313. Sonra 456, ən sonda isə ən böyük ədədimiz 783-dür. Yenə kəsi müqayisə işarələrin köməyi ilə yazsam 198 yəni şəkildə davam edirəm. Sadə vergülün yerinə müqayisə işarəsini qoyuram. Düşünürəm ki, artıq 3-cü bənddə olan ədədləri şagidlərimiz özləri yaza biləcəklər. Müqayisə edin. A-da 4 yüzlüyü var. 4 yüzlüyü varsa ədəd olur 400. Və 10 onluğu var. 10 dənə onluğum da edir 100. Təbii ki, sayları eyni olduğu üçün biz baxırıq yüzlük mərtəbəsinə. Yüzlük mərtəbəsində birində 4, birində 1. Ona görə də 400 böyük olur 100-dən. Keçək digərində. 220 təkliyimiz elə 220-dir. 200-liyimiz də alınır 200. Təbii ki, 220 böyük olur 200-dən. Deyər A, B, C. Ədədlərin qiymətini bilir, verib bizə. Bizdən müqayisə etməyimizi istəyir. Və təbii ki, burada A-nı verib və biz də A-nın yerinə qiymətini yazacağıq. A-nın yerində duru 345. Təbii ki, burada da öz yerinə yazıram 285. İndi isə müqayisə edək. 345-də yüzlüyündə 3 durub, digərində 2 durub. 3, 2-dən böyük olduğu üçün 345 daha böyük olur 285-dən. Keçək digərinə. 397 ilə müqayisə edirik B-ni. B-də də var 217. Təbii ki, 397 böyük olur 217-dən. Burda B-nin yerinə yazaq 217-ni və digər ədədimiz 413. Təbii ki, 413 böyük olur 217-dən. 856 və C, C-nin yerində 654-dür. Və bildiyimiz kimi 856 böyük olur 654-dən. C-nin yerində yenə 654-dür və digər ədədimiz 535-dir. 654 böyük olur 535-dən. A 345-dir, digər ədəd 405-dir. Məlum məsələ. 405 böyük olur 345-dən. Keçək 5-ci tapşırığa. 5-ci tapşırıqda ədədləri azalan sıra ilə yazın. Baxaq, hər iki şəkildə istəyir. Həm vergüllə, həm də müqayisə işarələrinin köməyi ilə. Azalan sıra dedikdə ən böyükdən ən balacaya başlayırıq. Baxırıq, yüzlüyündə ən böyük 7 rəqəmi olan var. 2 dənə 7 olan var. Deməli, onluğu böyük olanı birinci yazırıq. Buna görə də 785 daha sonra 721 yazılıb. Sonra baxırıq, yüzlüyündə böyük olan 5 olan var. Deməli, növbətə ədədimiz olur 550. Daha sonra 550-dən sonra baxaq, yüzlüyündə 4 olan var. Yəni 400 gəlir. Sonra 3 olan 385 var. Daha sonra 2 olan 2 ədəd var. 266 257-dən böyükdür. 1. 266-nı yazırıq, sonra 257-ni. Daha sonra kimsa qaldıma 142. 142-ni də ən sona yazmış oluruq. İndi isə müqayisə işarələrini köməylə yazırıq. Eyni şey davam edirsə sadəcə müqayisə işarəsi olur. Deməli 550, sonra yenə işarəni qoyaq. 400 385 eyni şəkildə davam edir. 257 və 142. Keçək növbəti tapşırığa. Aha. 1473 rəqəmlərinin hər birindən bir dəfə istifadə etməklə mümkün üç rəqəmli ədədləri yazın və azalan sıra ilə düzün. Mən elə artıq ədədləri birbaşa azalan sıra ilə düzəcəm. Bunun üçün ən böyük ədəddən başlayacağam. Ən böyük ədədi yazmaq üçün verilən ədədlərdən ən böyüğünü yüzlük mərtəbəsində yazırıq. Yəni 700-lük olan ədədləri yazıram. 7-dən sonra 43 yaza bilərəm. 743 olur ən böyüğü. Daha sonra isə 4-ün üçün yerini dəyişirəm olur 734. Daha sonra davam etsək, indi 4-lük 4 ilə olan ədədləri yazıram. 473, daha sonra isə 430 437. Sonra indi 3 ilə olan başlayan ədədləri yazsam, 374 və növbəti olur 347. Eyni şəkildə bu ədədləri işarələrin köməyi ilə də yaza bilərəm. 743 734 473, 437, 374 və 347. Keçə ikincisinə. 5 0 9 rəqəmlərinin hər birindən bir dəfə istifadə etməklə ən böyük üç rəqəmli və ən kiçik üç rəqəmli ədədləri yazın və 5 sədədə ilə müqayisə edin. Deməli, yazıla biləcək ən böyük ədədimiz olur 950 ən kiçiyi ədədimiz olur 509. Bulara 500-lə müqayisə etməyimizi istəyir. Biz də müqayisə edək. 950-ni 500-lə müqayisə etsək, təbii ki 950-nin yüzlüyü daha böy olduğu üçün böyükdür 500-dən. Daha sonra 509-u da 500-lə müqayisə etsək, Yenə 509-un təklikində 9 olduğu üçün böyük olur 500-dən. Beləcə bu səhifədəki tapşırıqların sonuna gəldik. Növbəti səhifələrin izahı da növbəti videolarımızda olacaq.